Qoşulma hərəkatının əlaqələndirmə bürosu nazirlər görüşü çərçivəsində hərəkatın gənclər təşkilatının mənzil qərargahının rəsmi açılış mərasimi keçirilib. Tədbirdə iştirak edən Xarici İşlər Naziri Ceyhun Bayramov çıxışında Qoşulmama hərəkatının gənclər təşkilatının yaradılmasının Azərbaycanın hərəkata sədrliyi dövründə irəli sürdüyü ən uğurlu təşəbbüslərdən biri olduğunu qeyd edib. Bu xüsusda gənclər təşkilatının mənzil qərargahının rəsmi açılışının keçirilməsinin hərəkatın tarixində əlamətdar hadisələrdən biri olduğunu bildirərək bu münasibətlə öz təbriklərini çatdırıb təşkilata bundan sonraki fəaliyyətində uğurlar arzulayıb. Açılış mərasimində həmçinin Gənclər Təşkilatının fəaliyyətinə dair hesabat video çarxı nümayiş olunub. Mərasimin sonunda Qoşulmama Hərəkatının sədrlik üçlüyünün üzvləri Xarici İşlər Naziri Ceyhun Bayramov, Vinicius Sella, Bolivar Respublikası Xarici Əlaqələr üzrə Xalq Hakimiyyəti Naziri İvan Gilpinto və Uqanda Respublikasının Xarici İşlər Naziri Cici Odongo, həmçinin Azərbaycanın Gənclər və İdman Naziri Fərid Qayıbov təşkilatın xatirə kitabına öz ürək sözlərini yazıblar.